Her vaktiniz hayır olsun. Size bile bir Land Rover Discovery təqdim edelim, sport. Bundan bir dəfə də satışa çıxarmışdıq. Allah xeyrin versin, hər kim alıbsa satılmışdı. Bu da növbətisi. 2016 Polnu Full. Damı şüşə. Açarsız daxil olma. Güzgülərin elektronik açılması. Salonu. Çox səliqəli maşındır. Gördüyünüz kimi tam təmiz şüşə, ideal vəziyyətdə. Motoru, karopkası, sep, başma hamısı dəyişilib. Yəni nə xırda para işləri varsa hamısı görülüb. Aracın elektron açılması, hər şey də işləyir vəziyyətdədir. Çox səliqəli maşındır. Torxanasında çekim göstereyim, demə baxasınız. Tekerleri əla vəziyyətdə. Bakabinləri. İki motor. Deməli, bu avtomobilin qiyməti 28.000 manat. Bir də ofis haqqı. Əlaqə nömrəsi 055-227-08-08. Avtomobili leasing yolu və yaxud da daxili kredit yolunda əldə eləmək olar. Gəlib avtomobilə ofisimizdə baxa bilərsiniz. Salam.